2020-ci il sentyabrın 27-si İkinci Qarabağ müharibəsinin başlandığı gün bütöv Azərbaycan uğrunda vətən torpağının işğaldan azad olunması üçün hamı vətən naminə deyərək böyük cəsarətlə, qəhrəmanlıqla müharibəyə yollandı. Zəfər qazanıb bütöv Azərbaycanı birləşdirən, Azərbaycan uğrunda qəhrəmancasına döyüşüb şəhid olan oğullarımız sırasında, tarix yazanlar sırasında Mingəçevir Turizm Kollecinin tələbələri də vardı. Mingəçevir Turizm Kollecinin tələbələri ilə tanış olaq. Xankişiyev Fuad Şöhrətoğlu, Tahirli Şahin Afatoğlu, İsmailzadə Əsgər Bəxtiyaroğlu, Həsənov Tural Tapdıqoğlu, Kamranlı Xalid Kazımoğlu, Həsənov Musa Tapdıqoğlu, Tağıyev Əkbər Məhəmmədoğlu, Musayev Rüfət Ülfətoğlu, Mirzəli Rəşad Hafizoğlu, Səfərov Gökhan İlqaroğlu. Mingəçevir Turizm Kollecinin bu qəhrəman şəhidlərinin ruhları şad olsun. Nə qədər Azərbaycan adlı məmləkətimiz yaşayır, bu qəhrəmanlarımız da daima yaşayacaqdır. İndi isə Mədinə Gülgünün Şəhid Balaları adlı şeirini onların ruhuna ərmağan edirəm. Dayanmışam gözümdə iki damla yaş mənim, İçimdə haray salan tufan mənim, qış mənim. O güllələr dəyəydi bu sinəmə kaş mənim, bu şəhid balalarım ölən çağı deyildi. Dərdimi necə deyim, vallah deyə bilmirəm. Mən necə üsyan edim, yerə, göyə bilmirəm. Başıma qara salıb, qara geyə bilmirəm. Bu şəhid balalarım ölən çağı deyildi. Ağlatdılar daşı da, torpağı da, ay Allah. Sındırdılar bir körpə budağı da, ay Allah. Bağlı qaldı neçə bəy otağı da, ay Allah. Bu şəhid balalarım ölən çağı deyildi. Bir gəlinin əlindən getməmişdi hənası. Bir güllə ilə dağıldı onun ömür dünyası. İndi analar tutur oğul yası, qız yası. Bu şəhid balalarım ölən çağı deyildi. Sənə təsəlli üçün sözüm çatmır ey vətən. Bu şəhid balalarım ölən çağı deyildi. Bu şəhid balalarım ölən çağı deyildi.